30 ildən sonra buralarda kişi ayağı gördüm. Mən inanmıram buraya ümumiyyəsə kimsə ayağı dəydin. Yox, yox, indi dəydin yani kişi ayağı dəydin. Xırda biz dəydin. Yəni, nə ki inanmıram buraya kimsə qalxa. Hər dəfə olduğu kimi hərbiçilərimiz tərəfindən kanalımıza video görüntülər göndərilir. Bu dəfə isə əskərlərimiz düşmənin arxa hissəsinə kəşfiyyatçılarla dağlar arasıyla keçdikləri və yüksəkliklərə qalxma görüntülərini göndəriblər. Həmin anları sizlərə təqdim edirik. Hə, budur. Bizim keçid gedir. Hə, budur. Bu da bir qələbə. Qələbə bizimlədir inşallah. Meşəyini gedirik, bu uşaqlarla gəlsin. Bəli, budur. Bu da bizim Mervan qardaşımız, şəkili qanad arasımızdır. Qaxta, ya şəkildə böyüğündə atdın, hı? Qaxtı. Gəl görək, gəlin görək. Bəli, bizim kəşfiyyatı düşmən arxasına keçirik, buyurun. Ha, bu dağların arxasına keçirəcəyik, erməni doldu, hazırız, atışma gedir. Salam aleyküm, salam aleyküm. Yaxşı olar inşallah. İnşallah, inşallah. 300 metrlik. Sağ olun. Hələlik, hələlik.